Görməsəm Olmaz kanalının dəyərli izləyiciləri, xoş gördük. Bu videomuzda B12 vitamini haqqında olduqca vacib bilgiləri sizinlə bölüşəcəyik. Dəstək üçün kanalıma abunə olub, videonu bəyənib paylaşmağı unutmayın. B12 vitamini insan sağlamlığı üçün ən vacib vitaminlərdən biridir. B12, eritrositlərin formalaşması, DNT-nin sintezi, sinir sisteminin normal fəaliyyəti üçün olduqca vacibdir. B12 vitamininin çatışmazlığı, geriyə dönməz sinir və psixi pozulmaların inkişafına, ağır anemiyaya səbəb ola bilir. Yorğunluq, zəiflik, qəbizlik, iştahanın azalması, çəkinin azalması, depressiya, yaddaşı pozulması, şuurun qarışması, ağız boşluğunda və dildə ağrılar B12 vitamininin çatışmazlığının simptomlarıdır. Bəs bu vitaminin çatışmazlığı kimlərdə inkişaf edə bilər? Risk qrupuna bu insanlar daxildir. Veganlar, pis qidalanan insanlar, həzm sistemində qidalı maddələrin mənimsəmə proseslərinin zəifləməsinə görə yaşlı insanlar, mədə-bağırsaq sistemində pozulmaları olanlar, kəskin arıqlayan və ya mədə-bağırsaq sistemində əməliyyat keçirmiş insanlar, bəzi dərman preparatlarını qəbul edənlər. B12 vitamini hansı qidaların tərkibində var? B12 vitamini qırmızı ət, hinduşka, dovşan, toyuq əti, böyrək, pendir, yağlı balıq, dəniz canlıları, ciyər, yumurtanın ağı, süd və paxla kimi qidaların tərkibində olur. Göründüyü kimi B12 tamamilə heyvanlardan əldə etdiyimiz qidalarda olur. Orqanizmdə B12 vitamini ehtiyatlarının tamamilə tükənməsi 5-6 il ərzində heç bir əlamətlə özünü biruzə verməyə bilir. Buna görə də B12 ehtiva edən qidaların istehlakına xüsusi diqqət yetirmək lazımdır. Əgər yetərli dozada B12 vitamini qəbul etmədiyiniz barədə şübhələriniz varsa, qan test etdirərək şübhələrinizi aradan qaldıra bilərsiniz. Dostlar, daha bir faydalı videonun sonuna gəldik. Bu faydalı məlumatlardan daha çox insanın xəbərdar olması üçün kanalıma abunə olub, videonu bəyənib paylaşmağı unutmayın. Növbəti videolarda görüşərik.